Hər vaxtınız xeyir olsun. Ayır bu 24-ün canlı efirində iş vaxtına başlayırıq. Bugün də proqramımızın formatı dəyişməz olaraq qalıb. Həm siyasi, həm iqtisadi mövzularla bağlı maraqlı müzakirələrimiz olacaq. Bir diqqət çəkən məqam var. İndi bir çox insan xaricdə məhsul sifariş edir. Əgər sizin məhsulunuzda gecikmə varsa, bu hazırki dönem üçün normal hesab edilə bilər. Səbəblərini birazdan açıqlayacağıq. Əlbəttə, mütəxəssislər yardım edəcəklər ki, biz müəyyən mövzulara aydınlıq gətirək, müxtəlif təhlillər aparaq və sualı olan istiqamətlərdə cavablar tapılsın. Təbii ki, canlı efir vaxtı gələn xəbərləri də emal edib sizə çatdıracağıq. Odur ki, ekrana yaxın əyləşin. Biz başladıq əvvəlcə anonslar. Putin-Paşinyan görüşü başlayıb. Görüşdə nələr gözlənilir? Təbiətə 1 milyon manatdan çox ziyan vurulub. Faktla bağlı cinayət işi başlanıb. Ukraynada 3 gündür humanitar dəhlizlər açılmır. Ruslar dəhliz verməkdən imtina edir. İftar süfrəsində kütləvi zəhərlənmə qeydə alınıb. Hadisənin səbəbləri araşdırılır. İndi isə əsas xəbərlər. Prezident İlham Əliyev Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi Toivo Kların başçılıq elədiyi nümayəndə heyətini qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Prezident İlham Əliyev Kuba Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Carlos Enrique Valdes de la Concepcion'un etimadnaməsini qəbul edib. Bundan başqa dövlət başçısı Misir Ərəb Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Hişam Muhammed Nağa Abdelhamidin etimadnaməsini qəbul edib. Eyni zamanda Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Məhəmməd Əl Buluşinin etimadnaməsini qəbul edib. Ermənistan Başnaziri Nikol Paşinyan və Avropa İttifaqı Şurası Prezidenti Şarl Mişel arasında telefon danışığı olub. Bu barədə Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel Twitter'da yazıb. Brüsseldəki son müzakirələrimizin davamı olaraq Başnaziri Nikol Paşinyanla danışdım. Cənubi Qafqazın dinç, sabit və təhlükəsiz olmasını təşviq eləmək üçün onun və digər göstərilən bütün səyləri tam dəstəkləyirik deyə Mişel qeyd edib. Xatırladım ki, bugün Ermənistan prezidenti Nikol, daha doğrusu başnaziri Nikol Paşinyan Moskvaya səfər edib, hazırda Rusiya prezidenti Vladimir Putinlə görüş davam edir. Artıq üçüncü gündür ki, Ukraynada mülki əhalinin təxliyəsi üçün humanitar dəhlizlər açılmayıb. Bu barədə Ukrayna Başnazirinin müavini Irina Verşçuk Telegram hesabında bildirib. Bugün təəssüf ki, humanitar dəhlizlər yoxdur. Donbassda intensiv atışmalar davam edir. Mariupolda ruslar Berdyansk istiqamətində mülki şəxslər üçün dəhliz verməkdən imtina edir. Biz Xerson və Xarkov vilayətlərində humanitar dəhlizlərin açılması ilə bağlı çətin danışıqları davam etdiririk, deyə o bildirib. Ukrayna ordusu mühasirədə qalmış liman şəhəri Mariupolun müdafiəsini davam etdirir və Rusiya qoşunlarına qarşı sona dək vuruşacaqlarını deyirlər. Bunu Ukrayna başnaziri Denis Şmıqal deyib. O, Rusiyanın Mariupolun təslim olması üçün bazar gününə qədər verdiyi son tarixə məhəl qoyulmadığını deyib. Nazir bildirib ki, şəhər hələ də təslim olmayıb, hərbi qüvvələrimiz indi də Mariupoldadır. Fransa Avropa İttifaqı ölkələrini Rusiya neftinə qarşı embargo tətbiq etməyə inandırmağa çalışır. Fransanın İqtisadiyyat və Maliyyə Naziri Bruno Le Maire bildirib ki, bu Ukrayna ətrafında cərəyan eləyən hadisələr şəraitində xüsusilə zəruridir. Nazir həmçinin qeyd edib ki, neft tədarükünün dayanması hərbi əməliyyatların maliyyələşdirilməsinə təsir eləyəcək. Göyçay rayonunda iftar süfrəsində kütləvi zəhərlənmə qeydə alınıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə İftar süfrəsinə toplaşan 10 nəfərin pomidordan zəhərləndiyi ehtimal olunur. Kütləvi zəhərlənmə ilə bağlı təbibin açıqlamasına əsasən, həmin şəxslər alimentar qastrit diaqnozu ilə Göyçay rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım bölməsinə daxil olub. Vətəndaşlara ilkin zəruri tibbi yardım göstərilib və vəziyyətləri stabil olduğundan ambulator müalicə üçün buraxılıblar. Qida Təhlükəsizliyi Agentliyindən isə bildirilib ki, baş verən hadisənin səbəbləri ilə bağlı araşdırmalara start verilib.
Quba rayonunun ərazisində yerləşən Mirzə Qışlaq, Talıb Qışlaq, Qaralçay və Qudyalçay qum çınqıl yataqlarında qanunsuz qum hasilatı nəticəsində təbiətə ümumilikdə 1 milyon 144 min manat ziyanın dəyməsi müəyyən edilib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, fakt üzrə cinayət məcəlləsinin müvafiq maddələri ilə 5 cinayət işi başlanılıb. Azərbaycandan Gürcüstana müəyyən sayda ceyranların çatdırılması planlaşdırılır. Gürcüstanın Ətraf Mühitin Mühafizəsi və Kənd Təsərrüfatı Naziri Otar Şamugiyə Azərbaycana Şirvan Milli Parkından Gürcüstana təqdim olunan 83 ceyrana görə təşəkkürünü bildirib. Qeyd olunub ki, Vaşlovani Milli Parkı və Samuq Vadisində ceyranların populyasiyasının hazırki sayı 200-ə ötüb. Belə, saatın əsas xəbərləri ilə sizi tanış elədi. İrəliyən dəqiqələrdə maraqlı müzakirələrimiz olacaq. Onlardan biri də Ermənistanın başnaziri Nikol Paşinyanın Rusiyaya 2 günlük səfəri ilə bağlıdır. Səfər artıq reallaşıb. Xəbərlərdə həmkarım Rəhman da bunu vurguladı və səfər çərçivəsində danışılacaq məsələləri biz də təhlil edəcəyik. Təbii ki, Brüssel görüşündə qərarlaşdırılan məsələlər, bundan sonra regionda nəqliyyat və logistika istiqamətləri, bunlar hər biri danışılacaq. Eyni zamanda rəsmi Kremlin bir açıqlaması da oldu ki, Rusiya ilə Ermənistan arasında bir sənəd də imzalanacaq. Sənədlər paketinin imzalanması da nəzərdə tutulub. İrəliyən dəqiqələrdə bunlara danışacaq. Hələlik isə başqa mövzularda davam edəyək. Buyur. Göyçayda kütləvi zəhərlənmə hadisəsi ilə bağlı kliniki tibbi mərkəzinin toksikologiya şöbəsinin baş həkimi Azər Maksudov bildirib ki, son zamanlar zəhərlənmə halı ilə bağlı müraciətlərin sayı artıb, xüsusilə də evdə hazırlanan turşuların qəbulu zamanı belə hadisələr baş verir. Marketlərdə olan qida məhsulları, onlar 99,9% istifadə edəndə onlar heç bir qida zəhərlənməsinə səbəb olmur. Ancaq çox vaxtı biz rast gəlirik ki, ev şəraitində düzəlmiş, hazırlanmış bu şorabalar, tutmalar, onlar səbəbkardır ki, belə xoşa gəlməyən və çox vaxtı belə pis nəticə olan bu zəhərlənmələri, onlar bu növ, belə ki, qida məhsulu kimi onlar qəbul olunur. Və onun qabağın alınması üçün bu ev şəraitində hazırlanması olan bu şorabaları, tutmaları qida məhsulu kimi biz məsləhət görmürük ki, qəbul edilsin. Birazdan Rusiya-Ukrayna müharibəsi ilə bağlı xüsusi danışacağıq, amma ilkin məlumatları və son dəqiqə xəbərlərini sizinlə bölüşək. Rusiya qoşunları müharibənin ikinci fazasında bütün şərq cəbhəsi boyunca hücuma keçib. Bununla bağlı BBC-nin bir məlumatı var və ictimaiyyətə açıqlamasında Ukrayna ordusunun baş qərargahının bəyanatında belə deyilir. Qeyd olunub ki, Rusiya qoşunları Donbas regionu üzərində tam nəzarəti ələ keçirmək məqsədi ilə bütün səylərini 480 km uzunluğundakı şərq cəbhəsi boyunca aparılan hərbi əməliyyatlara yönəldib və bütün cəbhə boyunca Ukrayna müdafiə xəttini yarmağa çalışıb. Başqa bir xəbər də var. Gürcüstanın həbsdə olan keçmiş prezidenti Mikhail Saakashvili'nin səhhəti pisləşib. O, bu barədə müstəqil həkimlər qrupuna yazdığı məktubunda bildirib. Siyasətçi bədənində ağrılar hiss etdiyini və çətinliklə yeridiyini diqqətə çatdırıb. O, həkimlərdən tövsiyə istəyib. Həkimlər Saakashvili'nin vəziyyətinin kifayət qədər ciddi olduğunu bildiriblər. Onların sözlərinə görə lazımi müalicə aparılmasa, keçmiş dövlət başçısının vəziyyəti daha da pisləşə bilər. Həkimlər eks-prezidentin mülki xəstəxanaya yerləşdirilməsini təklif ediblər. Belə, anonsunu verdiyimiz bir məlumat var idi, xəbər var idi. Ermənistanın baş naziri Nikol Paşinyanın Moskvaya səfəri və Rusiya prezidenti ilə görüşündən söhbət gedir. Amma xəbəriniz olsun ki, bu görüşdən əvvəl Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişellə bir telefon danışığı olub Nikol Paşinyanın. Eyni zamanda bəzi iddialar da var ki, Moskvaya səfər eləməmişdən qabaq Nikol Paşinyanla separatçıların liderinin də bir görüşü olub. Belə bir iddia var. Bunu da danışacağıq. Studiyamızın qonağı, siyasi şərhçi Oqtay Qasımovdur. Oqtay bəy, xoş gəlmişsiniz. Xoş görmüşük. Salamlayırıq sizi. Oqtay bəy, həmkarım Rəhman qeyd elədi. Nikol Paşinyanın bu səfərdən öncə danışdığı, belə deyək,
insanlar haqqında danışdığı rəsmilər haqqında məlumatlar var. Sizcə Nikol Paşinyan Moskva səfərindən nə gözləyir? Özü bu görüşə necə hazırlaşıb və hansı fikrinə gedib? Düzdür, qeyd ediliblər ki, danışıqlar prosesində Qarabağla bağlı məsələlər, nəqliyyat, logistika istiqamətləri bunlar təhlil ediləcək. Hətta iki ölkə arasında sənədlər paketinin imzalanması da gözlənilir. Bu rəsmi Kremlin açıqlamasıdır, amma pərdə arxası məqamları var. Təbii ki, sizin təhlillərinizdən onları ortaya çıxarmaq olar. Əlbəttə ki, Nikol Paşinyanın Moskva səfəri artıq 2 aydan artıqdır, hazırlanırdı. Siz xatırlayırsınızsə, yanvarın sonlarından Ermənistan tərəfindən belə bir məlumatlar yayılırdı. Amma həm Rusiyanın Ukraynayla cəlb olunduğu savaş, ondan sonraki savaşın davam etməsi, Rusiyanın ciddi şəkildə başının özünə qarışması bu səfəri ertələdi. Amma görünür, bu səfərin reallaşdırılmasının əsas səbəblərindən biri 6 apreldə keçirilən Brüsseldəki üç tərəfli görüş oldu. Bu görüşlə bağlı biz Rusiya tərəfinin kifayət qədər ciddi şəkildə narahat olduğunu müşahidə elədik. Bu həm görüş öncəsi Rusiya prezidentinin Azərbaycan və Ermənistan dövlət rəhbərlərinə zəngləri, ondan sonra bu görüşdən sonra iki dəfə Ermənistan baş naziri ilə telefon danışıqları, o cümlədən Ermənistan Xarici İşlər Nazirinin Moskva səfəri, orada Lavrovla görüşlər və ümumiyyətlə Rusiyanın rəsmi şəxslərinin, həm Zaxarovanın, həm Lavrovun dilindən əslində biz bu görüş və Avropa Birliyinin Azərbaycan-Ermənistan münasibətlərinin tənzimlənməsi ilə bağlı artan rolu və təşəbbüslərindən çox da məmnun qalmadığını, əslində müəyyən narahatlıq keçirdiyini gördük. Və Ermənistan baş nazirinin də hal-hazırda bugün Rusiya nəzərdə tutulan səfəri də məhz bu tipli məsələlərin müzakirəsinə məncə həsr olunacaq. Burada əlbəttə ki, iki ölkə arasında rəsmi şəkildə səviyyədə görüşlər keçirilirsə, burada Azərbaycan-Ermənistan münasibətləri, o cümlədən Qarabağla bağlı məsələlərə toxunulması, toxunulmaması mümkün deyil. Amma mən düşünürəm ki, orada o qeyd olunan sənəd ki, elan olur, hansı sənəd imzalanacaq. Bu daha çox Rusiya tərəfindən Ermənistana həm açıqcası Azərbaycanla münasibətlərin tənzimlənməsi, müəyyən təlimatların verilməsindən açıqcası gözləyirəm. Çünki bu məsələdə Rusiyanın maraqları Avropa Birliyinin, o cümlədən Azərbaycanın müəyyən mənada Ermənistanın da maraqlarından uzlaşmır. Uzlaşmır? Uzlaşmır. Çünki Ermənistan böyük anlamda götürdükdə Azərbaycanla münasibətlərin qaydaya salınması, sülh müqaviləsinin bağlanması və bir-birinin qarşılıqlı şəkildə ərazi bütövlüyünün tanınması, bölgədə əməkdaşlıq mühitinin yaradılması, kommunikasiyaların açılması strategik anlamda Ermənistanın maraqlarına uyğundur. Amma Ermənistan cəmiyyətinin hal-hazırdakı durumu, ümumiyyətlə orada revanşist və faşist düşüncənin çox güclü olması və Ermənistan baş nazirinin də biz ziddiyyətli açıqlamaları nəzərə alsa, Ermənistanla bir formada maraqları Rusiyanın üst-üstə düşür bu məqamda. Çünki Rusiya prosesin çox tezliyi ilə, mən düşünürəm ki, həll olunmasında maraqlı deyil və özünün birbaşa iştirakı və maraqlarına uyğun şəkildə həll olunmasından yanadır. Rusiyanın maraqları ondan ibarət ki, bundan sonra da daha uzun müddət Qafqazda qalsın, bölgədə qalsın. Çünki Rusiya hesab edir ki, 220 ildən artıqdır bu bölgənin ağası odur. Burada bir mənalı bu bölgə onun təsir zonasıdır və bu təsir zonası da olmaqda qalmalıdır. Və hesab edir ki, əgər Avropa Birliyinin, hansısa beynəlxalq təşkilatların təşəbbüsü ilə, yaxud iki tərəfli formatda Azərbaycan-Ermənistan münasibətləri normallaşarsa, burada Rusiyanın ciddi şəkildə demək, nüfuzunun azalmasına gətirib çıxardır ki, bu da Rusiya tərəfindən hesab olunur ki, qani edici bir məqam deyil. Son Brüssel görüşündə bir məsələ razılaşdırıldı ki, aprel ayının axırına qədər, 30-undan söhbət gedir, birgə sərhəd komissiyası yaradılsın. Artıq demək olar ki, 5-10 gün vaxt qalıb. Paşinyanın Moskva səfəri, Putinlə görüşü və digər görüşləri, telefon danışıqları bu prosesin ləngiməsinə səbəb ola bilərmi və ya bir növbəti mərhələyə keçsin danışdıqlarımız deyə bilərmi Paşinyan? Mümkündür. Çünki bu daha çox açıqcası mənim ehtimalı elədiyim variantlardan biri budur. Çünki biz son 30 ili kənara qoyaq, ən azı 10 noyabr anlaşmasının imzalanmasından sonraki dövrə baxaq, hansı ki Ermənistan 44 günlük savaşı ağır şəkildə uduzub, ordusu çox ciddi formada zərbə alıb, faktiki olaraq dağıdılıb.
Bütün bunlara baxmayaraq biz nəyə görürük? Ermənistanın mümkün qədər prosesləri uzatmağa çalışmasını görürük. Bəs burada qədər... Avropa faktoru da var axı. Avropanın gözü qarşısında, Avropanın qarşısında bir götürdüyü öhdəliklər var. Vallahi bilirsiniz, onsuz da nüfuzu o qədər deyil. Paşinyanın ən azı, deyək ki, Avropa Birliyindən daha çox Rusiyanın Ermənistana təsiri daha çoxdur. Bunu yəqin ki, hər birimiz qəbul edərik. Amma eyni zamanda biz baxırıq ki, 10 noyabr anlaşması, 11 yanvar bəyanatı və 26 noyabr üç tərəfli bəyanat civarıdır. Azərbaycan, Ermənistan və Rusiya rəhbərlərinin birgə görüşündən çıxan bəyanatlar və anlaşmalar. Ermənistan onları da yerinə yetirmir. Biz nəyə görürük? 10 noyabr anlaşmasının konkret 3 maddəsi demək olar ki, yerinə yetirilməyib. Bu 4-cü maddədir. Ermənistan silahlı qüvvələri Qarabağ arasını tərk eləməyiblər. Hansı ki, biz Paşinyanın dilindən sülh tərəfdarı olduğunu və Azərbaycanla münasibətlərin qaydaya düşməsini söyləyən bir baş nazir məhz bu bəyanatı başqa bir formada izah etməyə çalışır və qeyd edir ki, oradakı silahlı birləşmələr əgər ərazini tərk eləsələr, orada yaşayan ermənilərin təhlükəsizliyinə problem yarana bilər. Amma 10 noyabr anlaşması birisi ki, üç ölkə tərəfindən imzalanır və burada iki ölkənin ordularından söhbət gedir. Azərbaycan və Ermənistan ordularından və Ermənistan da bugünə qədər bəyan edib ki, Qarabağdakı o qondarma, güya Qarabağ müdafiə ordusu və s. nə cür adlandırırlarsa adlandırırsınlar, güya onların Ermənistan ordusuna heç bir aidiyyəti yoxdur. Belə olan halda, bir halda ki, 10 noyabr anlaşması iki dövlətin orduları barədədir və onların mövqələri ilə bağlı orada məsələlərə toxunur. Demək, üçüncü bir, əgər orada hərbi struktur varsa, hərbi birləşmə varsa, demək ki, bu artıq hətta bu anlaşmanın şərtlərinə görə hüquqdan kənardır. Hüquqdan kənar olanda avtomatik qeyri-qanun silahlı birləşmə ya terrorçu kateqoriyasında. Əlbəttə ki, oradakı detallar da var ki, onlar çox vacibdir. Biz onları da zaman-zaman dilə gətiririk, müzakirə edirik və son Brüssel görüşündən sonra sizin həmkarlarınız, digər siyasi çərçilər qeyd etdilər ki, yox, bu görüşdən sonra nə isə dəyişəcək. Artıq sadəcə danışıqlar üzərində, sadəcə vərəqlər üzərində, sənədlər üzərində bu olmayacaq. Burada ciddi adımların atılacağını biz görəcəyik. Və sizcə Paşinyanın iki günlük Rusiya səfəri, orada Vladimir Putindən aparılan danışıqlar, Qarabağla bağlı müzakirələr, bütün bunların nəticəsində sülh sazişinin tarixi yaxınlaşa bilər, yoxsa başqa bir məqamı iddia edirsiniz? Açıq şəkildə mən etiraf edirəm ki, mən Rusiya görüşlərinin, Azərbaycan və Ermənistan münasibətlərinin sürətlə normallaşacağına ciddi bir təsir edəcəyi müsbət mənada mən düşünmürəm. Konkret hansısa bir nəticə gələ bilməz. Marağı... Bəs nəyi danışacaqlar bu müzakirələrdə? Mən düşünürəm ki, Rusiya əslində Ermənistana müəyyən mənada mesajlar verəcək ki, proses uzadılsın. Yəni, Rusiya başı Ukraynada ayılana qədər, orada müəyyən qədər Rusiya özünü toparlayana qədər bu proses müəyyən qədər ləngidilsin. Mən açıqçası elə düşürəm, təəssüf ki, kaş ki, mən yanılım, amma mən bu prosesi hər halda bu cür görürəm. Və Ermənistan tərəfində bu məsələdə məhz maraqları, taktik olaraq maraqları üst-üstə düşmür. Strateji baxımdan maraqları üst-üstə düşmür. O, bayaq qeyd elədiyimiz mənada. Və Ermənistan da 30 il bu prosesi uzatdığı kimi, artıq yenə də Ermənistanda sizi fikir verir sizə, yenə revanşist qüvvələr, Vanesiyan, digərlərinin artıq təşəbbüsü ilə fasiləsiz aksiyaların keçirilməsi məsələsi gündəmə gəlir, Ermənistan hakimiyyətinin dəyişdirilməsi məsələləri gündəmə gəlir və tələblər qoyulur. O cümlədən Koçaryanın xarici işlər naziri olmuş Voskanyan, hansı ki, bu prosesin 10 il uzadılmasının əsas təşəbbüsgarlarından və ideya müəlliflərindən biri olan bir şəxsdir. O da dünənki yazısında bu prosesin hal-hazır ki, beynəlxalq şəraitdə Ermənistan maraqlarına uyğun olmadığını və Azərbaycanla imzalanacaq istənilən sənədin deyək ki, Ermənistanın və Qarabağ ermənilərin zərəri olunacağını söyləyərək bu prosesi mümkün qədər uzatmağa çağırır. Və Ermənistanın da bu məsələlərlə bağlı əllərində də formal əslində bəhanələri var. Bu nədir? 89-cu il və 92-ci il Ermənistan Ali Sovetinin Qarabağla bağlı qəbul etdiyi qərarlar, o cümlədən 95-ci il konstitusiyasına salınmış maddələr formal bəhanə əslində Ermənistana verə bilər. Amma mən hesab edirəm ki, Azərbaycan artıq
necə ki son dövrlər həm retorikasını, həm hərəkətlərini konkretləşdirir. Ermənistandan konkret olaraq 10 noyabr anlaşmasının yerinə yetirməmiş maddələrinin yerinə yetirməsini tələb eləməlidir. O cümlədən qarantor və belə deyək ki, vasitəçi tərəflərə, həm Rusiya, həm Avropa Birliyinə bu məsələlərlə bağlı vaxtaşırı bilgiləndirilmələr getməlidir. Və ayın sonuna qədər mən hesab edirəm ki, əgər Sərhəd Komissiyasının yaradılması təşəbbüsü ilə çıxış olunubsa Brüsseldə və bu razılaşdırılıbsa, Azərbaycan tərəfi öz tərəfindən bu komissiyada iştirak eləyəcək heyəti müəyyən etsin və onu elan etsin, Avropa Birliyinə təqdim etsin və Ermənistandan da ayın sonuna qədər bu komissiyanın yaradılmasını tələb etsin. Yəni, müəyyən qədər konkretliyə məncə getmək lazımdır. Burada təbii suyu bulandıran çox zaman Ermənistandır. Çox zaman yox, elə həmişə Ermənistandır. Amma məsələ ondan ibarətdir ki, dünən bu bir iddiadır, dəqiq olub-olmadığını bilmirəm. Rus və erməni mətbuatının yazdığına görə Paşinyan Moskvaya səfər eləməmişdən qabaq qondarma rejimin rəhbəri ilə görüşüb və orada müəyyən dialoglar qeyd alınıb. Deyilənə görə, qondarma rejimin rəhbəri Paşinyana deyib ki, Qarabağın müstəqillik məsələsindən geri çəkilməsin, əl çəkməsin bu detaldan. Nə düşünürsünüz? Bütün bunlar nəyə hesablanmış, atılmış addımlardır? Bunlar hamısı məhz o prosesin uzadılmasına hesablanmış addımlardır. Ki, mən eləmək istəyirəm, amma imkan vermirlər. Əlbəttə ki, o var və siz bayaq qeyd elədiniz Ermənistan təbii ki, suyu bulan tərəfdə. Amma Paşinyanın bir həftə öncə təxminən bir səmimi etiraf oldu. O bildirdi ki, bu günə qədər Ermənistan ümumiyyətlə Ermənistan müstəqilliyi nominal xarakter, formal xarakter daşıyır və qərarları Ermənistan qəbul etməyib bu günə qədər və kənardan qəbul edilən qərarların icrasına çevrilib Ermənistan. Bu gün də əslində vəziyyət dəyişməyib. Və Qarabağdakı o separatçı Aray Qartunyan, Xocalı qatili Balasanyanın İrəvana gəlməsi və görüşlər Paşinyanın görüşməsi və Qarabağdakı ermənilərin fikirlərini çatdırması da bu real ola bilir. Yəni, mən istisna eləmirəm ki, o görüş ola bilər. Eyni zamanda bu təbliğat və psixolojik baskı həm də məsələsidir. O cümlədən özlərində qeyd edir, plankanı qaldırmaq məsələsidir. Əslində, bütün bunlar hamısı ona hesablanıb və mən hesab eləmirəm ki, Qarabağdakı həmən o terrorçular oradakı Rusiya hərbçilərinə bu məsələləri əlaqələndirmədən belə bir adımlar açsınlar. Bir məsələ də var idi. Deməli, Amerika Birləşmiş Ştatlarının Qafqazda danışıqlar üzrə baş müşaviri var, Andrew Schover. Və o regiona səfərləri çərçivəsində Ermənistanda səfəri olub. Bu həftə Ermənistan səfəri olub və onu Ermənistanda ATƏT Minsk qrupunun həmsədri kimi təqdim etmək istəyiblər və Amerikalı həmsədri. Onlar buna çalışıblar, amma Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti onu Qafqaza danışıqlar üzrə baş müşavir kimi təqdim edib və ATƏT-in Minsk qrupu ilə bağlı təbii ki, burada müəyyən fikirlər ortaya çıxır. Ermənistan təkcə Amerika Birləşmiş Ştatları tərəfdən deyil, yəni Fransalı həmkar da gəldiyi zaman eyni adımı atmışdılar, müşavir daha doğrusu gəldiyi zaman da eyni adımı atmışlar. ATƏT-in Minsk qrupunu hansısa formada yaşatmaq istəyirlər sanki, amma buna baxmayaraq Amerika Birləşmiş Ştatlarda, Fransada, Rusiyada bu belə deyək, qurumun fəaliyyətsizliyindən tam olaraq məlumatlıdır ki, onlar öz nümayəndələrini ora həmsədir kimi göndərə bilmirlər. Minsk qrupunun fəaliyyəti ilə bağlı, əslində, Minsk qrupa münasibətlə bağlı konkret nöqtəni Rusiya tərəfi qoydu. Lavrovun Mirzayanla görüşündə bu məsələ bir mənalı şəkildə münasibət bildirildi və əslində qeyd olundu ki, artıq belə bir format yoxdur. Və ona görə də Amerika və Fransa tərəfi kifayət qədər real bir mövqədən çıxış elədilər və öz nümayəndələrinin həm adını dəyişdilər və onlar Minsk qrupu formatının artıq bundan sonra işlək bir mexanizm olmadığını qəbul etdilər. Və ermənilər nə qədər çalışırlar da, əslində biz bilməliyik ki, Minsk qrupunun missiyası tamamilə fərqli bir missiyadır. O, vasitəçi bir missiyası sahibdir və onun fəaliyyəti tərəflər arasında vasitəçilik etmək və müəyyən bir onu mərhələyə gətirib çıxarmaqdan ibarətdir. Amma ermənilər bunu illahdakı Minsk qrupu vasitəsilə status məsələləri müzakirəsinə çəkmək istəyirlərsə, bu qəti şəkildə yol verilməzdir. Çünki ümumiyyətlə ATƏT-in Minsk qrupunun missiyasına belə bir məsələ, yəni statusun müzakirə edilməsi və bununla bağlı hansısa sənədlərin hazırlanması daxil deyil. Bunu biz bilməliyik. Ona aid olan məsələ deyil bu. Ona görə də indi ermənilər onu nə cür adlandırsınlar, amma hər halda hal-hazırda həm Amerika, Avropa Birliyi, onlar da Ukraynanın paralel
digər bir regionda, Qafqaz regionda ikinci bir gərginlik ocağının yaranmasında maraqlı deyirlər. O baxımdan əslində onlar daha realist addımlar atdılar və Brüssel görüşündə də məhz bu Minsk qrupu, digər bu tipli lazımsız ifadələr işlənmədi və əslində Azərbaycanın da təklif elədiyi və iki ölkə, ümumiyyətlə bölgə üçün çox dəyərli olan təkliflər əslində diqqətə alındı və bunun üzərindən hərəkət müəyyənləşdirildi. Ermənistan bunu etsə, əlbəttə ki, özünün xeyrində olacaq. Etməsə və yenə də o kənar təsirlər özlərinin dediyi kimi vasitəsilə uzatmağa çalışsalar, bir Ermənistan zərərini olacaq. Çünki Azərbaycanın artıq bundan sonra gözləmə limiti tükənmək üzrədir. Çünki biz konkret 10 noyabr anlaşmasının şərtlərinə görə tələb edəcəyimiz 3 maddə var. Bu həm kommunikasiyaların açılmasıdır, həm qeyri-qanun silahlı birləşmələrin ərazidən çıxarılmasıdır. Və bir də qaçqınların bir tərəf geriyə qaytarılması məsələsidir. Bu kommunikasiyalar və qaçqınlarla bağlı məsələ bir tərəfli şəkildə həll olunub, Laçın dəhliz üzərindən ermənilər sərbəst şəkildə hərəkət edirlər, amma bizim Zəngəzur dəhlizin açılmasına imkan verilmir. Ermənistan o öhdəlikləri yerinə yetirmədiyi üçün Azərbaycan da əslində bu məsələlərdə kifayət qədər sərbəst hərəkət edə bilər. Eyni zamanda yaxınlarda açılacaq paralel və ikinci yeni bir Laçından keçən yol məsələsindən sonra Azərbaycan həm hüquqi, həm mənəvi, həm siyasi baxımdan tam haqlı olacaq ki, məhz Laçın və Gorus rayonu ərazisində, həmin yolun başlanğıcında özünün sərhəd keçid məntəqəsini və güvənlik məntəqəsini qursun və Rusiya hərbçilərlə bərabər o yola nəzarət eləsin. Oktay bəy, çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm sizə. Belə, biz davam eləyək. Studiyamızın qonağı siyasi şərhçi Oktay Qasımov idi. Biz Paşinyanın Moskva səfərindən, Rusiya prezidenti ilə görüşündən, eyni zamanda bu görüş nəticəsində qeydə alınan və ya alınacaq detallardan, mövzulardan danışdıq. Rusiya-Ukrayna müharibəsi davam edir. Gələn xəbərləri sizinlə paylaşacağıq və gündəm mövzularını bu istiqamətdə işıqlandıracağıq. Biraz əvvəl, səhv eləmirəmsə, sən də səsləndirdin Sergey Lavrovun açıqlamasını. Qeyd edib ki, Ukrayna ilə müharibədə artıq yeni bir fazaya keçid edilir. İkinci faza başlayır. Bununla bağlı da detallı bir məlumat gəlsə sizinlə bölüşəcəyik. Kiyevə səfər edərək Ukraynaya dəstək olan digər Qərb liderlərindən fərqli olaraq Birləşmiş Ştatlar Prezidenti Joe Bidenin belə bir addım atmaq planı yoxdur. Bu barədə Ağ Evin mətbuat katibi Jen Psaki ənənəvi briefingdə danışıb. Amerika Birləşmiş Ştatlarının bundan sonra da Kiyevə dəstəyini əsirgəməyəcəyini deyən Psaki, Pentagonun Ukraynaya qoşun göndərmək niyyətində olmadığını da vurğulayıb. Heç nə dəyişməyib. Prezident Ukraynaya getməyi planlaşdırmır. Amerika Birləşmiş Ştatları Rusiyanın xəbərdarlığına rəğmən Ukraynaya kömək göstərməyə davam edir. Artıq Ukraynaya 4 təyyarə silah göndərilib. Bugünsə daha biri yola salınacaq. Eyni zamanda prezident və onun administrasiyası hələ də hərbiçiləri Rusiya ilə müharibəyə göndərmək planları yoxdur. Bizim diqqətimiz səviyyəli müdafiə yardımı göstərmək üzərində köklənib. Hazırda Mariupol uğrunda döyüşlər davam edir. Bu barədə növbəti video müraciətində Ukrayna prezidenti Volodimir Zelenski danışıb, bildirib ki, Donbasa hücum başladan Rusiya silahlı qüvvələri dəniz limanı ərazisində də hücum əməliyyatları aparırlar. Rusiya Ukraynanın şərqinə nəzarəti ələ keçirmək üçün geniş miqyaslı hücuma başlayıb. Donbasa nə qədər qoşun gətirilsə də döyüşəcəyik, özümüzü müdafiə edəcəyik, bizə aid heç nəyi verməyəcəyik. Rusiyanın əsas məqsədi Donetsk və Lugansk vilayətlərinin ərazisi üzərində tam nəzarətin yaradılmasına və əvvəllər işğal olunmuş ərazilərin əldə saxlanmasına yönəlib. Hazırda Mariupol uğrunda döyüşlər davam edir. Rusiya tərəfi dəniz limanı ərazisində hücum əməliyyatları aparır. Paralel olaraq, Xerson vilayətinin ərazisi üzərində tam nəzarəti bərqərar etmək cəhdləri dayanmaq bilmir. Eyni zamanda Qara və Azov dənizlərinin akvatoriyasında olan düşmən gəmi qrupları ölkənin dəniz sahillərini təcrid etməyə çalışır. Moskva Ukraynada rejimi dəyişmək fikrində deyil. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov India Today telekanalına müsahibəsində bildirib. Lavrov Ukraynada nüvə silahının tətbiqi ilə bağlı sualı cavablandırıb və müharibədə növbəti fazanın başladığını açıqlayıb.
Biz Ukraynada rejimi dəyişmək fikrində deyilik. Bu barədə dəfələrlə danışmışıq. İstəyirik ki, Ukraynalılar necə yaşamaq istədiklərinə özləri qərar versinlər. Beynəlxalq humanitar hüquq onun normaları haqqında danışarkən sizi bir daha əmin edə bilərəm ki, ordumuz mülki şəxslərə qarşı deyil, hərbi infrastruktura qarşı fəaliyyət göstərir. Rusiya Ukraynada nüvə silahından istifadə imkanını nəzərdən keçirmir. Söhbət yalnız adi silahlardan gedir. İndi biz bir mənalı nəticəyə gəldik. 2014-cü ildən sonra qərbli həmkarlarımıza həyatın heç bir strateji əhəmiyyət kəsb edən sahəsində istər özümüzü təmin etdiyimiz ərzaq təhlükəsizliyi, istərsə də müdafiə sənayesi sahəsində etibar edə bilmərik. Rusiya silahlı qüvvələri Donetsk və Luqansk vilayətlərini tam ələ keçirmək, eləcə də Krımın quru yoluna tam nəzarətə almaq cəhdlərini davam elətdirir. Məlumatı Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı yayıb bildirilib ki, Rusiya ordusu Ukraynanın bütün mülki obyektlərinə raket və aviasiya zərbələri indirir. Rusiya Federasiyası Ukraynaya qarşı geniş miqyaslı silahlı təcavüzünü davam etdirir. Düşmən Donetsk və Luqansk vilayətlərinə tam nəzarəti ələ keçirmək, habelə müvəqqəti işğal etdiyi torpaqları əldə saxlamaq məqsədi ilə şərqi əməliyyat zonasında hücum əməliyyatlarını davam etdirməyə çalışır. Donetsk və Tavriya istiqamətlərində Rus işğalçıları bütün təmas xətti boyunca hücum əməliyyatlarını gücləndiriblər. Düşmənin əsas səyləri Luqansk və Donetsk vilayətlərində Ukrayna qoşunlarının müdafiəsini yarmağa, eləcə də Mariupol şəhəri üzərində tam nəzarəti bərqərar etməyə yönəlib. Cənub istiqamətində Rusiya diqqətini Xerson vilayətinin inzibati sərhədinə çatdırmağa yönləndirib. Belarus Respublikası Ukraynaya hava zərbələri endirmək və obyektlərin kəşfiyyatı üçün öz ərazisini təmin etməkdə davam edir. Rusiyanın raket və artilleriya qoşunları ötən gecə Ukraynanın 1260 hərbi obyektini vurub. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor İqor Konashenkov bugün keçirdiyi brifinqdə bildirib. Konashenkov ötən gecə ərzində Rusiya hərbi kosmik qüvvələrinin Ukraynanın 60 hərbi obyektinə zərbə endirdiyini də söyləyib. Rusiya Federasiyasının silahlı qüvvələri Ukraynada xüsusi hərbi əməliyyatı davam etdirir. Gecə ərzində Rusiya aerokosmik qüvvələrinin hava əsaslı yüksək dəqiqlikli raketlərlə Ukrayna qoşunlarının 13 dayaq məntəqəsi, həmçinin Slavyansk, Barvenkov və Papaysniya yaşayış məntəqələrində düşmənin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi ərazilər məhv edilib. Endirilən zərbələr nəticəsində Ukrayna qoşunlarının 3 idarə etmə məntəqəsi sıradan çıxarılıb. Raket və artilleriya qoşunları 1260 hərbi hədəfə zərbə endirib. Onlar arasında Nikolayev və Kirovski yaşayış məntəqələri ərazilərində Ukrayna bölmələrinin 25 komando məntəqəsi, Voskresensk və Nikolayev rayonlarında 2 raket və artilleriya silahı anbarı, Gulyaypole və Nikolayevka 2-ci rayonlarında 2 Buk M1 Zenit raket qurğuları, eləcə də düşmənin canlı qüvvəsinin cəmləşdiyi 1214 ərazi var. Son dəqiqə xəbərlərindən birini bölüşmək istəyirik sizinlə. Prezident İlham Əliyev 1941-1945-ci illərdə İkinci Dünya Müharibəsində iştirak eləmiş şəxslərə, həlak olmuş və ya sonralar vəfat eləmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə bir dəfəlik maddi yardımın verilməsi haqqında sərəncam imzalayıb. Başqa bir xəbər də var. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla İsrail Prezidenti İshak Herzog arasında telefon danışığı olacaq. Mövlud Çavuşoğlu, Türkiyənin Xarici İşlər Naziri, Macaristanın Xarici İşlər Naziri Peter Siarto ilə keçirdiyi mətbuat konfransında bildirib. Xarici İşlər Naziri İsrail Təhlükəsizlik Qüvvələrinin Əl-Əqsa məscidində törətdikləri hadisələrə dair sualı cavablandırarkən deyib ki, prezidentlər bu kimi məsələləri müzakirə eləyəcək. Çavuşoğlu dövlət başçılarının telefon danışığının keçiriləcəyi tarixdən isə bəhs etməyib. Davam edirik. Sən az əvvəl anonsunu verdin. Deməli, biz narkomaniya ilə mübarizə istiqamətində müzakirə aparacaq. Hansı ki, bugün müxtəlif statistik göstəricilər də açıqlanmışdı xaricdən. Ölkəyə nə qədər narkotik vasitələr gətirilib və təbii ki, bu deməli, Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən, polis tərəfindən araşdırılaraq tapılıb, nə qədər şəxs narkotik vasitə istifadəçisi olub və müəyyən statistik rəqəmlər var. Bunlar üzərindən təbii ki,
şərh eləyəcəyik və maraqlıdır ki, ötən dövrlərlə müqayisədə burada bir artım, azalma müşahidə olunur yoxsa yox. Suallarımıza bizimlə birbaşa bağlantıda olan Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyət əlaqələr şöbəsinin rəisi Elşad Hacıyev cavab verəcək. Hər vaxtınız xeyir, Elşad bəy. Hər vaxtınız xeyir olsun. Elşad bəy, son rəqəmlərlə tanış olduq. 2022-ci ilin yanvar-fevral-mart aylarının yekunlarına dair məlumatdan söhbət gedir. Gəlin biz bir ötən illərlə müqayisə aparaq, əgər əlimizdə konkret rəqəmlər varsa. Məsələn, narkotik vasitələrin və psixotrop maddələrin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilməsi ilə bağlı 55 fakt aşkar edilib 3 ay ərzində. Və digər statistik məlumatlar, açıqlanan rəqəmlər. Bunu bir təhlil eləyək və ötən illərlə müqayisə eləyək, mümkünsə. Bugün keçirilən kollegiya iclasında bu barədə də xüsusi vurgulandı və Daxili İşlər Nazirliyinin rəhbərliyi tərəfindən Respublika polisinin qarşısına bununla bağlı daha konkret vəzifələr qoyulub ki, narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqədar tədbirlər davam etdirilsin. Cari ildə Daxili İşlər Orqanlarının əməkdaşları tərəfindən 1 ton 64 kiloqram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Bu cinayətlərə görə 1689 nəfər məsuliyyətə cəlb olunub. Ötən illə müqayisədə isə həmin dövrün analoji vəziyyətində narkotik vasitənin həcmində 65 kiloqram yüksəlmə var. Eləcə də tutulan şəxslərin, məsuliyyətə cəlb olunan şəxslərin sayında isə 628 artım var. Bu rəqəmi ümumilikdə təhlil edəndə, analiz edəndə ortaya aydın mənzərə çıxır ki, bugün ölkəmizdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqəli bütün istiqamətlərdə mübarizə tədbirləri davam etdirir. Daha konkret rəqəmlər var ki, ötən il 6391 nəfər cinayət məcəlləsinin müvafiq maddəsi ilə məsuliyyətə cəlb edilmişdi və bu 2020-ci ildə isə bu rəqəm 4884 idi. Baxsaq, ildən ilə aparılan mübarizənin effektiv nəticəsi var ki, narkotik vasitə ilə əlaqəli şəxslərin tutularaq istintaqa cəlb olunması, onlar barəsində də qanunla müvafiq tədbirlərin görülməsi diqqət mərkəzində saxlanılır. Ümumən narkomaniya və alkoqalizm halı ilə bağlı cəmiyyətə aydın olmalıdır ki, bu sahədə vətəndaşlarımız, cəmiyyətin ayrı-ayrı üzvləri fəal olmalı, diqqətli olmalı, məsuliyyətli olmalı. Niyə diqqətli və məsuliyyətli olmalıdır ki? Çünki narkomaniya, alkoqalizm və cinayətkarlıq arasında səbəbli əlaqə var. Burada motiv yaranır. O narkotik vasitəni, alkoqalizmi içkinə əldə etmək üçün ona vəsait lazımdır həmin adama. Və bu vəsaiti əldə etmək üçün nə etməlidir? Aransa talamalıdır, kimisə talamalıdır, kiməsə sağlamlığına qəsd etməlidir ki, o pulu əldə eləsin. Ona görə indiki halda hər bir vətəndaş, cəmiyyətin hər bir fəal üzvü bu məsələdə dövlətin səfərbər etdiyi qayda, qanun, tələblərə qarşı münasibətdə polisi məlumatlandırmalıdır vaxtında. Xüsusilə ailələrdə bu məsələ ilə bağlı gizli olaraq narkomaniya halı var ki, ona ailələr gizlədirlər vaxtında polisə, aidiyyəti qurumlara məlumat vermirlər. Məlumat o zaman çıxır ki, artıq ailədən, evdən hansısa narazılıqlar başlayıb, ev əşyaları satılmağa başlayır. Ümumən, bir məsələ xüsus olaraq bilin ki, bilməlidir ki, cəmiyyət bu cinayətkarlıq məsələsində bu narkomaniya, bütün cinayətlərin böyük əksəriyyətinin kökündə məhz narkotika və sərxoşluq vəziyyəti yaradan alkoqalizm halları dayanır. Elşad bəy, ümumi cinayətlərin statistikasına, vəziyyətinə aydın ortaya çıxır ki, elementar bir nümunə xulqanlıq hərəkətlərinin demək olar ki, 100%-ə qədəri məhz belə hallar nəticəsində yaranan əməllərdən törəmiş hadisələrdir və tutulardır.
Əlbəttə, bununla bağlı da biz mütəmadi olaraq sizinlə danışırıq, marifləndirmə işlərində çalışırıq ki, iştirakçı olaq. Bizim əlimizdə bir statistik göstərici var. İstəyirik onu qrafik təsvirlə təqdim eləyək tamaşaçılara və elə sizinlə bu rəqəmlər üzərindən də müzakirə aparaq. Deməli, bu ilin yanvar-martında Azərbaycanda narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı cinayət məsuliyyətinə cəlb olanların sayı açıqlanıb. Ümumilikdə 1732 nəfər cinayət məsuliyyətinə cəlb olunub ki, bunlardan 32-si xaricilərdir. Onların 15-i İran, 8-i Rusiya, 5-i Türkiyə, 3-ü Gürcüstan, 1-i Ukrayna vətəndaşıdır. Xarici ölkə vətəndaşlarından ümumilikdə 576 kiloqram, 277 qram müxtəlif narkotik, müxtəlif növ narkotik vasitə, 17 kiloqram, 956 qram psixotrop maddələr və 1 kiloqram, 125 qram güclü təsir eləyən maddə götürülüb. Biz burada xaricilərin, xarici vətəndaşların da iştirakını, bu mənfi istiqamətli proseslərdə iştirakını müşahidə edirik. Onlarla bağlı vəziyyət necədir və təbii ki, onlarla bağlı müvafiq olaraq hansı tədbirlər icra edilir? Bu sadaladığım statistik rəqəmlər içərisində təbii ki, xarici ölkə vətəndaşları var ki, onlar Azərbaycan ərazisində narkotik vasitələrlə əlaqəli cinayətlərdə iştirakçılığı qanunla sübuta yetirilib və onların hər bir barəsində qanuna müvafiq tədbir görülüb. Amma bu, ümumi cinayətkarlığın indeksində yüksək rəqəm deyil və bu, ümumi nəzərə alsaq ki, ötən il 6391 nəfər cinayət məsuliyyətinə cəlb edilibsə, burada iki rəqəmli həddir bu, üç rəqəmli hədd səviyyəsində deyil. Ancaq ümumən bu günləri bir fakt varsa, bu bizi cəmiyyəti narahat edən haldır ki, bununla bağlı ümumiyyətlə aydın məsələ var ki, cinayətkarlıqla bağlı, cinayətkarlığın əxlaqiliyi ilə bağlı milliyyət məsələsi anlayışı yoxdur. Və cinayətkarın nə milliyyəti, nə əxlaq məsələlərlə bağlı fikirlər mübahisəlidir. Ona görə bütün bunlarla bağlı həyata keçirilən tədbirlər, xüsusilə qadınların bu məsələdə iştirakçılıq halları var ki, ötən il 133 nəfər qadın tutularaq məsuliyyətə cəlb olunmuşdur. Və bütün bunların hər birinin, aydın 1 və 2, 3 faktların hər biri ayrılıqda təhlil olunduqda, bugün ölkədə həyata keçirilən liberal cinayətkarlıqla bağlı siyasət, hansısa formada narkotik vasitələrlə əlaqəli şəxslərin çöldə qalması, onların tutularaq məsuliyyətə cəlb edilməsi, yaxud həbs növündə yox deyil, qət imkan növündə barələrində keçirən tədbirlər var ki, onların bu sahədə islah olunması mübahisələndirir və hansı halda bu adamların mübahisə olunması lazımdır ki, bunlar cəmiyyətdən təcrid olunsun. Ümumiyyətlə, bu adamların ictimai kimliyinə baxsaq, qeyri-sabit üzvləri hesab olunurlar və bu qeyri-sabit üzvləri hesab olunan şəxslərin cəmiyyətdən təcrid olunması mənim, sənin, onun işi deyil. Hamımızın ümumi bir gəlişimiz olmalıdır ki, onların vaxtında tutularaq, işçi olunaraq istintaqa təqdim olunsun ki, onlar cəmiyyətdən təcrid olunsun. Ümumiyyətlə, cəzanın məqsədi də insanı məhv etməyə yönəlməyib. Onun sosial ədalət prinsipinin bərpa olunmasına yönəlib, insanın islah olunmasına yönəlib ki, bu məsələ yenə də hər birimizdən asılıdır. Cinayətin həqiqi ölçüsünü onun cəmiyyətə vurduğu ziyan müəyyən edir. Necə də ağırdır hər gün və rastlaşanda ki, bir ana öz övladının həbs olunması üçün polisə müraciət edir, polisə yalvarır. Bu, o çox ağırdır ki, bir polis əməkdaşı bunu bir ananın dilindən eşidir. Və bu ana vaxtında məsuliyyətli olsaydı, övladının hərəkətlərinə diqqətlə yanaşsaydı, o vəziyyətə gəlib düşməzdi. Ona görə vaxtında bu tədbirlərin qarşısının alınması üçün hər birimiz səfərbər olmalıyıq. Eşəl bəy. Mənim qonşumda o bəla varsa, o bəla mənim dövladıma bulaşacaq anlayışına diqqətlə yanaşsınlar. Əlbəttə, çox sağ olun, biz sizə təşəkkür edirik. Bəzi məqamlarda Eşəl bəy özü də emosional davranır, danışmağa başlayır. Bu anlaşılandır, başa düşüləndir, amma təbii hüquq mühafizə orqanları çalışırlar gecə-gündüz. Biz maksimum az bir şəkildə
az bir şekilde böyle bir haberler eşitmek istiyor. Yani bu sepkide olan hadiseler o kadar azalsın ki, ümumiyyətle bundan bağlı haberleri tamaşaçılarla bölüşmeye, ümumiyyətle yok olsun diye düşünürük. Ama dünyanın heç bir yerinde bu narkotikin kökünü kesmek mümkün olmuyor. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri ve İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev ile birbaşa bağlantıda mövzunu müzakirə etdik ve diğer istiqamətlərimiz var. İş vaxtı programı devam edir. Azərbaycan son bir ildə valyuta ehtiyatlarını düz 7% artırıb. Grafik təsvirimiz var. İndi ona nəzər yetirəcəyik və rəqəmlərə birlikdə baxaq. Ülkənin valyuta ehtiyatı bu il aprelin 1-nə 52 milyard 400 milyon 500 min Birləşmiş Ştatlar dolları təşkil edib. Bunun 86,4% və yaxud 45 milyard 264 milyon dolları dövlət neft fondunun 13,6% və yaxud 7 milyard 136 milyon 500 min dolları isə Azərbaycan Mərkəzi Bankının payına düşüb. Bu ilin birinci rübündə ölkənin valyuta ehtiyatları 300 milyon dollar və yaxud 0,6% artıb, gördüyünüz kimi. Dövlət Neft Fondunun valyuta ehtiyatlarında 238 milyon 900 min dollar və yaxud 0,6%. Azərbaycan Mərkəzi Bankının valyuta ehtiyatlarında isə 61 milyon dollar və yaxud 0,9%li bir artımı müşahidə eləmişik. Bəli, grafik təsvirdə də bu göstəricilərə nəzər yetirdik. Deməli, başqa bir rəqəmlər də var. Onları da sizinlə bölüşmək istəyirik. Amma irəliyən dəqiqələrdə yəqin ki, biz digər statistik göstəricilərlə bağlı, məsələn, sığorta ilə bağlı rəqəmləri bölüşərik. Amma hazırki məqamda digər mövzu var, ona toxunmalıyıq. Maraqlı bir sujetdir. Gəlin, birlikdə baxaq. Hər il ölkəmizdə minlərlə şagird ali təhsil pilləsinə qəbul olmaq üçün buraxılış imtihanı verir. Bu ildə ənənəyə sadiq olaraq minlərlə abituriyent tələbə adını qazanmaq üçün öz biliklərini yoxladı. Daha sonra Dövlət İmtihan Mərkəzi nəticələri ictimaiyyətə elan elədi. Açıqlanan rəqəmlər biraz təəccüb doğurdu. Ətraflı sujetdə. Martda keçirilən buraxılış imtihanlarında 92673 abituriyent iştirak etdi. Müraciətlərin sayı çox olsa da burada təəssüf doğuran məqam var. Belə ki, onlardan 23650-si 0-50 bal arası nəticə göstərib. Həmçinin 300 nəfərin nəticəsi isə 0 olub. Təhsil eksperti Elçin Əfəndi deyir ki, göstəricilərin ürək açan olmaması abituriyentlərlə yanaşı qurumlardan da asılıdır. Bu şikayətlər də ondan ibarətdir ki, imtihan daha tez keçirilməsin, imtihan keçirilirsə də nə üçün dərslər yəni bitir iyun ayında. Yəni bunlar valideynlər tərəfindən, eyni zamanda vətəndaşlar tərəfindən haqlı iradlar olaraq səsləndirilir. Amma düşünürəm ki, yenə istənilən halda, yəni burada əsas iki qurum, Dövlət İmtahan Mərkəzi və Təhsil Nazirliyi proqramlarını eyniləşdirsələr, yəni vahid tədrisin bitmə vaxtı, eyni zamanda imtihanların tədrisdən sonra həyata keçirilməsi, o zaman bu kimi şikayətlər də olmaz. Amma hal-hazır ki, vəziyyət onu demək əsas verir ki, bu prinsip hələ davam edərsə bir neçə ildə biz bu kimi şikayətləri qəbul edəcəyik. Digər maraqlı məqam odur ki, buraxılış imtihanında iştirak edən 11-ci sinif şagirdlərinin 20 mindən çoxu universitetlərə sənəd verməkdən imtina edib. Təbii ki, bu şəxslər arasında müvafiq keçid balını toplaya bilməyənlər də var, ali təhsili ödənişli oxumaq istəməyənlər də. Ekspertlər isə bunu müəyyən amillərlə əlaqələndirirlər. Plan yerlərinin sayı getdikcə artırılır, eyni zamanda yeni ixtisaslar yaradılır. Bununla əlavə olaraq da universitetlərin yataqxana şəraitləri yaxşılaşdırılır. Bəzi universitetlərdə sırf yenidən tikilibdir bu yataqxanalar. Bundan əlavə olaraq da dövlət sifarişli plan yerlərinin sayı artırılır və ödənişlə bağlı, təhsil ödənişlə bağlı çətinlik çəkənlər üçün tələbə təhsil krediti formalaşıbdır. Artıq bu da böyük kifayət qədər təhsilimizə dəstəkdir. Düşünürəm ki, qorxmadan irəli addımlamalıdırlar. Təhsil institutundan verilən məlumata görə keçən il olduğu kimi bu ildə abituriyentlər qapalı sualları cavablandırmağa daha çox meyilli olublar. Açıq suallarda isə çətinlik çəkiblər. Təhsil institutunun direktoru Rüfət Əzizov bildirdi ki, universitetə sənəd verməyən abituriyentlərin çoxu peşə təhsili müəssisəsinə yönəlib. Səbəb bu sahəyə marağın artmasıdır. Həmin 30 min müraciət etməyən ali təhsil müəssisələrinə qəbul etmək olar ki, onların çox ümumiyyətlə 10 mini, 12 mini peşə təhsili müəssisələrinə müraciət edəcəklər. Və başqa burada bir məqam da var ki, artıq görünür ki, cəmiyyət də tədricən anlamağa başlayır ki, məktəbi bitirdikdən sonra
Çox qısa müddətli kurslar vasitəsilə 3 aylıq, 5 aylıq, 6 aylıq kurslar vasitəsilə müəyyən səriştələrə yiyələnib əmək bazarına daxil olmaq mümkündür. Dövlət İmtihan Mərkəzindən verilən məlumata görə martda keçirilmiş buraxılış imtihanlarında 200-dən çox bal toplayanlar arasında ali məktəbə sənəd verməyənlər var. Artıq bununla bağlı Təhsil Nazirliyinə siyahı təqdim olunub. Burada yaxşı məqam ondan ibarətdir ki, artıq peşə məktəblərinə də maraq artıb. Düşünürəm ki, gələn ilin sonuna yaxın biz artıq peşə məktəbləri ilə bağlı müsbət statistik rəqəmləri danışıb müzakirə edə biləcəyik. İnsanlar artıq dərk edirlər, başa düşürlər ki, gələcəyin peşələrinə yiyələnmək olar peşə məktəblərində. Əslində, əvvəl də abituriyentlər var idi, şagirdlər var idi ki, planlarında var idi ki, onlar peşə məktəblərində gələcəkdə təhsil alsınlar. Amma sadəcə peşə, mən də onu qeyd etmək istədim ki, peşə məktəbləri həmin o standartlara cavab vermirdi. Ona görə düşünürdülər ki, gedib orada hansı təhsil ala biləcəklər, hansı təcrübəyə yiyələnə biləcəklər. Amma görünən oldu ki, peşə məktəbləri də getdikcə özünü doğrulacaq və ora maraq göstərənlərin sayı da artır. Təbii ki, gedib hansısa bir universitetdə əgər tələbi oxumayacaqsa və yaxud sadəcə vaxtını keçirəcəksə, ondan sonra peşə məktəbinə getsin, orada təcrübə qazansın, marağı olduğu sahədə mütəxəssisə çevrilsin. Amma məni orada bir məsələ də cəlb elədi. Necə olur sıfır nəticə əldə edir? Bilmirəm, 11 il təhsil alan şəxs necə sıfır peşə nəticə? Peşə məktəbində görə neyinəcək? Nəysə, biz bir canlı bağlantı təqdim edəyək sizə proqramımızın birinci hissəsinin sonuna yaxın. May ayında Bakıda Teknofest festivalı keçiriləcək. Aerokosmik və texnologiya festivalından söhbət gedir. Biz hazır ki, bağlantıda Qarabağ Hakatonundan danışmaq istəyirik. Biz deyəndə həmkarımız Faiq Kərimoğlu ətraflı söhbət edəcək. Faiq, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir, Fidan. Hər ikinizi salamlayıram. Bəli, qeyd etdiyiniz kimi tədbir Teknofest Azərbaycan Festivalı məhz mayın 26-29 arası Bakıda keçiriləcək və bu tədbir haqqında indi tamaşaçılarımıza məlumatları çatdıracaq. Və ən əsası biz bu tədbir çərçivəsində keçirilən Qarabağ Hekatonuna diqqət çəkəcəyik. Artıq həmin müsabiqədə belə deyək, iştirak etmək istəyən şəxslərin qeydiyyatı tamamlanıb, artıq onların seçim prosesi aparılır. Seçim prosesinin də məhz aprelin 25-də tamamlanması və kimlərin bu Qarabağ Hekatonunda iştirak edəcəyi ilə bağlı da belə deyək statistik məlumatlar, şəxslərin adları da məhz aprelin 25-də açıqlanacaq. Biz ümumiyyətlə bu Qarabağ Hekatonunun nə olduğunu və burada kimlərin iştirak edə biləcəyini öyrənmək üçün gəlmişik. Hazırda Azintelekom şirkətindəyik. Burada şirkətin ictimaiyyətlə əlaqələr bölməsinin rəhbəri Səfər bəy bizə açıqlama verəcək. Səfər bəy, hər vaxtınız xeyir olsun. Xoş gördük. Gəlin öncə danışaq bu hekatondan. Kimlər burada iştirak edəcək? Birinci o barədə məlumat verək ki, Qarabağ Hekatonunun keçirilməsində məqsəd nədir? Bilirsiniz, 2-ci Qarabağ müharibəsindən sonra azad olmuş ərazilərimizdə abadlıq işlərinin aparılması və müasir həllərin tətbiq olunması yönündə işlər gedir və Azintelekom olaraq biz də bu yönündə fayda vermək istəyirik. Hekatonda iştirak edən şəxslərdən ekologiya, müasir texnologiyaların tətbiqi, enerji mövzusunda smart həllərin tətbiqi ilə bağlı layihələr verə bilən şəxslər iştirak edə bilər. Bu C kateqoriyasında qurulub bu hackathon. Bu deməkdir ki, universitet məzunlarından başlayaraq üzü yuxarı bu sahədə müəyyən təcrübəsi və ideyaları olan şəxsləri biz böyük məmnuniyyətlə hackathonda gözləyəcəyik. Belə deyək, seçim prosesində əsas kriteriyalar nələr olacaq? Yəni, bu 25 apreldə elan olunacaq dediniz. Bax, burada əsas kriteriyalar, hansı kriteriyalara görə şəxslər seçiləcək hekatona? Birinci növbədə kriteriyalar ondan ibarətdir ki, onların təqdim edəcəyi həllər hal-hazır ki, cari reallıqla nə qədər uzlaşır. Yəni, həmin ərazilərdə tətbiq olunması vacib olan mövzulara üstünlük veriləcək. Başqa bir məqam isə ideyaları tətbiq edən şəxslərin bu mövzuda nə dərəcədə məlumatlı olmaları və yaxud da daha öncələri bu təcrübəli olub-olmaması ilə bağlı olacaq. Öz tərəfimizdən isə hackathon prosesində həmin insanlar lazımi bütün IoT kitlərlə təmin olunacaqlar. Ola bilər ki, ideya səviyyəsində, ola bilər ki, prototip səviyyəsində həmin o 50 saat ərzində onlar reallaşdıra biləcəklər və daha sonra biz onları elan edəcəyik. Təşəkkür edirəm sizə məlumatları bizlə paylaşdığınıza görə. Rəhman və Fidan, bir daha tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, məhz ağıllı şəhər konsepsiyası üzrə yarışmada iştirak edəcəklər. Yəni Qarabağ Hekatonunun keçirilməsi məqsədi də budur və eyni zamanda 188 proqramçı və texnologiya həvəskarı artıq müraciət eləyib. Onlardan da 131-i Azərbaycandan, 57-si isə Türkiyədəndir. Bizdən bu qədər.
Faik, çox sağ ol. Minnətdarıq sənə. Tamaşaçılarımız üçün bildirim, əməkdaşımız Faik Kərimoğlu birbaşa bağlantıdaydı. Teknofest festivalının keçirilməsi ilə bağlı danışdı. Daha doğrusu artıq sayılı günlər qalıb və burada festival çərçivəsində Qarabağ Hakatonu da keçiriləcək. Mövzunu işıqlandırdıq və son məlumatları aldıq. Düşünürəm ki, biz birinci hissəni ilə burada yekunlaşdıraq. Birazdan ikinci hissədə görüşəcəyik. Amma ondan əvvəl bir qrafik təsvirimiz var. Əməkdaşlarımız qeyd edir ki, hazırda onu ekrana gətirib şərh eləyə bilərik. Az əvvəl anonsunu verdiyimiz qrafik təsvirdən söhbət gedir. Sosial-iqtisadi islahatların müsbət nəticələri əhalinin sosial sığorta sistemində iştirakının genişlənməsindən yanaşı sosial sığorta daxil olmalarının davamlı artımına da şərait yaradıb. Dövlət Sosial Müdafiə Fondundan verilən məlumata görə, fonda bu ilin ilk rübündə məcburi dövlət sosial sığorta daxil olmaları 152 milyon manat və ya 17% artaraq 1 milyard 46 milyon 700 min manat təşkil eləyib. Artım büdcə təşkilatları üzrə 13,4%-dir və ya rəqəmlə ifadə etsək 45 milyon 700 min qeyri-büdcə təşkilatları üzrə 19%-lik bir artım müşahidə olunur. Və salam elə birinci hissəni bitirək, az sonra xəbərlər olacaq ARB24-ün efirində, ardınca iş vaxtı ikinci hissədə işinə davam edəcək. Hələlik.